27-29 iyun 2023-cü il tarixində Azərbaycan Respublikasının Xaricişlər Naziri Ceyhun Bayramov və Ermənistan Respublikasının Xaricişlər Naziri Ararat Mirzayan arasında ABŞ-ın Virginia ştatının Arlington şəhərində George Shultz adına Milli Xarici Əlaqələr Tədris Mərkəzində danışıqlar aparılıb. Washingtonda olarkən onlar ABŞ-ın dövlət katibi Antony Blinken və prezidentin köməkçisi və Milli Təhlükəsizlik üzrə müşaviri Jake Sullivanla görüşüblər. Xaricişlər Nazirliyindən Turkustan Aza bildirilib ki, nazirlər və onların heyətləri arasında sülh və dövlətlər arası münasibətlərin qurulması haqqında iki tərəfli saziş layihəsi üzrə danışıqlarda əlavə tərəqqiyə nail olunub. Saziş layihəsinin əlavə maddələri üzrə razılıq əldə edilib və saziş layihəsi üzrə qarşılıqlı anlaşmaya doğru addım atılıb. Eyni zamanda bəzi əsas məsələlər üzrə əlavə işin davam etdirilməsinə ehtiyac olduğu qeyd edilib. Hər iki nazir Azərbaycan və Ermənistan arasında danışıqlara ev sahibliyi etdiyinə görə ABŞ tərəfinə minnətdarlıqlarını ifadə ediblər. Washingtonda yaşayan azərbaycanlılar Ermənistanın Azərbaycana qarşı hərbi təxribatlarına qarşı etiraz aksiyası keçiriblər. Axaraz reporta istinadən xəbər verir ki, soydaşlarımız əllərində Azərbaycan və Türkiyə bayraqları ingilis dilində şüarlar yazılmış plakatlarla Ermənistanın ABŞ-dakı səfirliyinin binasının önündə toplaşıblar. Aksiya iştirakçıları Qarabağ Azərbaycanındır. Ermənistan əsgəri Azərbaycan torpaqlarını tərk etməlisən. Ermənistan müharibə cinayətkarıdır. Müharibəyə son şüarları səsləndirib. Qanunsuz erməni silahlı birləşmələrinin Azərbaycan ərazilərindən dərhal çıxarılmasını tələb ediblər. Şüarlarda bölgədə sülhün bərqərar olmasına əngəllər yaradan Ermənistanın dünya ictimaiyyəti tərəfindən qınanılması tələb olunub. 2 saat davam edən aksiya zamanı ABŞ polisi həm vətənlərimizin təhlükəsizliyini qoruyub. Aksiya insidentsiz başa çatıb.